34 yaşlı Nigar Budaqlı adlı vətəndaşımız burun əməliyyatı eləmək istəyib və bu əməliyyat bütün ailə üçün faciəyə çevrilib. Narkoz vaxtı qadında problemlər özünü biruzə verib və artıq 6 aydır ki, o xəstə yatağındadır, nə duyur, nə eşidir, nə görür. Baxın. Nigar, Nigar. Həkim ölsün, Allah eləsin, ölsün o həkimi. Əlləri qurusun. Şikəst elədi, qoydu qızım ora. 34 yaşlı Nigar Budaqlı burun əməliyyatına hazırlanarkən iflic olub 6 aydan çoxdur ki, yataqdadır. Yaxınları iddia edir ki, həkim səhlənkarlığı baş verib və əməliyyata hazırlanarkən 17 dəqiqə beyni oksigensiz qalıb. Dərman almağa da yoxdur pulumuz. Bilmirəm, qalmışıq, bax beləcə. Nə həkim kömək eləmir, bu günə qoyub elə bil tüyük başı kəsib atıb, tullayıb çölə. Çəpər əlindən əziyyət çəkirdi. Heç əməliyyat olunmayıb, narkozda olub. Narkoz düzgün verilməyib, anestezolog eləməlidir. Həkim də deyib ver, mən reklam xatirinə mən eləyim. Heç nə qoyublar orada eşiyə çıxıblar. Geri qaydanda gəlib görüblər ki, qız göyərib əməliyyat olunmalıdır. 20 mindir mi nədir, bax belə. Hipoksi olub da, aparat, narkoz aparatı işləmir. Xəstənin təzyiqi düşüb, nəzarətsiz qalıb elə olubdur. Niyə nəzarət etməmisiniz? Reklam çəkirdiniz onda? Xeyr, xanım, reklam mən çəkmirəm. Reklamı o şəkil hamısında həkimlər edirlər. Anası deyir ki, siz orada reklam çəkirdiniz deyə borunu özünüz Anası taxmısınız. əməliyyatda olub ki, xanım. O narkoz həkiminin əgər lap səhvdə olsa, onu o düzəltməlidir. Demək ki, səhv qoşmusunuz da borunu. Deyirsiniz ki, səhv olsaydı da düzəltməlidir. Gördünüz, dəstəyi asdı. Yaqub Əsədi səhvən taxıbdı o borunu. Hansı borunu? Səhvən qoyubdu. İntubasiya borusunu. Niyə bunu həkimə həvalə elədiniz, cərraha? Mən dəfələrlə onunla dava eləmişəm bunun üstündə. O mənə deyirdi ki, bütün məsuliyyət mənim boynumadır. Mən otaqda olmuşam, mənim tibb bacım da otaqda olubdu. Bəs siz görmürdünüz vəziyyəti pisləşir? Vəziyyəti pisləşən kimi mən başladım ona yardım göstərməyə. Ortalıqda qalıb, baxmırlar. Reanimasiyası yoxdur, Medauranın klinikası. Çıxdım, gördüm, həqiqətən vəziyyət pisdir. 3 ay komada qaldı, sonra özünə gəldi. Siz orada baş həkim olmusunuz həmin müddətdə. Hadisədən sonra dərhal çıxmısınız. Niyə, səbəb nədir? Mən ondan qabaq çıxmışam. Mənim əmrim prosto o vaxtda gedirdi. Medaurada reanimasiya necə olur ki, yoxdur? Əməliyyat olan yerdə reanimasiya Xanım, olur. reanimasiya hər bir klinikada vardır. Proklinikasına da transfer etmişəm. Yəni anesteziyolog bu sözü deyir ki, buradan ora gedəndə xəstə ağırlaşır. Xeyr. Klinikada plandan kənar yoxlamalar keçirilib. Aşkar edilmiş nöqsanlar üzrə tədbirlər görülmüş və inzibati xəta məsuliyyəti yaradan pozuntularla bağlı protokol tərtib edilərək aidiyyəti üzrə növbəti icraata göndərilmişdir. Xəstənin iddia edilən 17 dəqiqə oksigensiz qalması halı klinikanın təqdim etdiyi sənədlərdə öz əksini tapmır. Hazırda iş üzrə istintaq gedir. Əgər həkim səhvi sübuta yetirilərsə, onları ağır cəza gözləyir. Səhlənkarlıq, yəni şəxsin öz vəzifələrinə etinasız yanaşması nəticəsində digər şəxslərin zərər görməsi 1500 manatdan 3000 manata qədər miqdarda cərimə 6 aya qədər müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Zərər çəkmiş şəxsin səhhətinə ağır dərəcəli bədən xəsarəti yetirildikdə isə 2 ildən 5 ilə qədər müddətə azadlığın məhdudlaşdırılması və ya 5 ilə qədər müddəti azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Eləcə də hakimlər müəyyən vəzifə tutma və ya müəyyən fəaliyyətlə məşğul olma hüququndan məhrum etmə cəzasını da təyin edə bilərlər.